Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Şamaxı-Bakı yolunda məktəbliləri daşıyan sərnişin avtobusunun qəzaya düşməsi nəticəsində xəsarət alan məktəblilərin hər biri 5000 manat məbləğində sığorta haqqı ala bilərlər. Bu barədə icbari sığorta bürosundan məlumat verilib. Üçüncü şəxslərin sağlamlığına vurulan zərərlə bağlı məsuliyyəti sübut olunmuş avtonəqliyyat vasitəsi şəhərlərarası sərnişin daşıyan nəqliyyat vasitəsidirsə, bu zaman sərnişinlərin icbari fərdi qəza sığortası ilə də sığortalanmalıdır. Qanunvericiliyin tələblərinə əsasən baş vermiş qəza zamanı sərnişinlərin sağlamlığına dəymiş zərərin əvəzinin ödənilməsi üçün şəhərlərarası və beynəlxalq sərnişin daşımaları xidmətini həyata keçirən nəqliyyat vasitələrinin iki sığorta növü üzrə sığortalanması mütləqdir. Avtonəqliyyat vasitəsi sahiblərinin mülki məsuliyyətinin icbari sığortası və sərnişinlərin icbari fərdi qəza sığortası üzrə deyə açıqlamada deyilir. İcbari sığorta bürosundan bildirilib ki, hadisə zamanı təqsirkar tərəf avtobus sürücüsüdürsə, o zaman sığorta ödənişi avtobusun avtonəqliyyat vasitəsi sahiblərinin mülki məsuliyyətinin icbari sığortası üzrə həyata keçiriləcək. Əgər hadisə zamanı digər nəqliyyat vasitəsinin təsiri sübut olunarsa, zərər onun avtonəqliyyat vasitəsi ilə bağlı mülki məsuliyyətini icbari formada sığortalanmış sığortaçı tərəfindən ödəniləcək. Bu halda fiziki şəxslərin sağlamlığına dəyən zərərə görə sığorta məbləği bir hadisə üzrə ümumi 50 min, bir fiziki şəxsin sağlamlığına dəyən zərər üzrə 5 min manat ödəniş həyata keçirilir. Ümumi sığorta ödənişi məbləği ilə əlaqədar maksimum hədd isə oturacaqların sayı ilə müəyyən olunur. Yuxarıda qeyd olunan iki növ üzrə sığorta məbləğləri müvafiq sığorta ödənişlərinin həyata keçirilməsindən asılı olmayaraq, həmin müqavilənin qüvvədə olduğu müddət ərzində dəyişmir deyə məlumatda bildirilib. Dünən Kəlbəcər rayonunda Müdafiə Nazirliyinin N saylı hərbi hissəsində bədbəxt hadisə nəticəsində vəfat edən əskər Riyad Əliyarovun görüntüləri yayılıb. Kütləvi informasiya vasitələrində verilən məlumata görə 2003-cü ildə Xaçmaz rayonu Xudat şəhərində anadan olan və burada böyüyüb boya başa çatan Riyad Əliyarov bu ilin oktyabrında təxris olunacaqmış. Bildirilir ki, 15 ayın əskəri olan Riyad mühəndis istehkam bölməsində xidmət edib. Yaxınlarının verdiyi məlumata görə, Riyad yaşadığı ərazidə və əskər yoldaşları arasında həvəskar meyxanaçı kimi tanınıb. Qeyd edək ki, bədbəxt hadisə dünən saat 16:30-da Çopurlu kəndi yaxınlığında baş verib. Belə ki, hərbi hissənin ərazisində 2003-cü il təvəllüdlü əskər Əliyarov Riyad Məmmədoğlu yüksək gərginlikli cərəyan vurması nəticəsində həyatını itirib. Faktla bağlı Kəlbəcər hərbi prokurorluğunda cinayət iş açılıb və araşdırmalar aparılır. Azərişıq Açıq Səhmdar Cəmiyyətinin əməkdaşının ölümü ilə bağlı cinayət işi məhkəməyə göndərilib. Ağcabədi rayon prokurorluğundan verilən məlumata görə 6 fevral 2022-ci il tarixdə Ağcabədi rayon sakini 1982-ci il təvəllüdlü Ehtiram Əmirovun transformatorda təmir işləri görərkən elektrik cərəyanı vurması nəticəsində ölməsi faktı ilə bağlı cinayət məcəlləsinin müvafiq maddəsi ilə başlanmış cinayət işinin ibtidai istintaqı tamamlanıb. Müəyyən edilib ki, Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Aran Regional Enerji Təchizatı və Satış İdarəsinin Ağcabədi Elektrik Şəbəkəsinin satış üzrə nəzarətçi mühəndisi vəzifəsində işləyən Bəhrəm Quliyev qeyd edilən tarixdə saat 14 radələrində Şənli kəndində yerləşən transformatorda baş vermiş qəza ilə əlaqədar xidməti səlahiyyətlərinin hüdudlarından açıq-aşkar surətdə kənara çıxan hərəkətlər etməklə Ağcabədi Elektrik Şəbəkəsinin paylayıcı şəbəkə sahəsində əvvəllər elektrik montyoru işləmiş Ehtiram Əmirova həmin transformatorun qoruyucularını təmir etməsinə tapşırıb. Əmirov təmir işlərinə başlamasından əvvəl Mingəçevir Regional Elektrik Şəbəkəsi MMC-nin Ağcabədi yarımstansiyasının xidməti telefonuna zəng edərək növbətçi dispetçer Dilqan Məmmədova transformatoru elektrik xəttinin ayırmasını bildirdiyi halda sonuncunun səhvi nəticəsində elektrik cərəyanının ötürülməsi davam etdiyindən Ehtiram Əmirov naqillərə toxunduğu anda elektrik cərəyanının vurması nəticəsində həyatını itirib. Bəhram Quliyevə Cinayət Məcəlləsinin 309.2, Dilqan Məmmədova isə həmin məcəllənin 314.2-ci maddəsi ilə ittiham elan edilib. Hazırda cinayət işi baxılması üçün Lənkəran Ağır Cinayətlər Məhkəməsinə göndərilib.
Son həftələrdə Ermənistan rəsmilərinin müxtəlif müzakirə masalarında və sərhədlərin delimitasiya və demarkasiyası ilə bağlı danışıqlarda iştirakı göstərir ki, onlar güzəşt limitinin tükəndiyini anlayırlar. Bu sözləri Azərbaycan Təhlükəsizlik Şurasının katibi General Polkovnik Ramil Usubov rəsmi mətbuata müsahibəsində deyib. Usubov qeyd edib ki, süni maneələr yaradan Ermənistanın əsassız iddialardan əl çəkməkdən və regional əməkdaşlıqdan başqa yolu yoxdur. Müharibədəki sarsıdıcı məğlubiyyət Ermənistanın iqtisadi sosial durumunu tam iflasa sürükləyib. Bu dövlətdə daxili siyasi vəziyyət az qala vətəndaş müharibəsi həddinə çatıb. Digər tərəfdən, sülh danışıqlarına etiraz məqsədi ilə aksiyalar təşkil edən müxalifətin öz məqsədinə çatmayacağı aydın olunca, onlara qoşulanların sayı getdikcə azalır. Ancaq indi onların müqayisə imkanları var. 28 il talan edilən, daşı daş üstündə qalmayan ərazilər ötən il yarımda Qafqazın ən nəhəng inşaat meydanına çevrilib. Beynəlxalq havalimanları tikilir, müasir yollar, kilometrlərlə uzanan modern tunellər inşa olunur, ağırlı kəndlər salınır. O vurğulayıb ki, Qarabağın və Şərqi Zəngəzurun hər qarşında quruculuq, intibah və təhlükəsizliyi bərqərar olur. Qərb ölkələrinin bölgədə həlledici amil kimi dəyərləndirdikləri Azərbaycan və onun lideri öz uğurlu təşəbbüsləri ilə Avrasiya məkanında enerji, nəqliyyat və logistika təhlükəsizliyini yaradır. Mühüm geostrateji əhəmiyyətə malik qlobal layihələrə müəllifliyi edir. İki əsrlik münaqişəni 44 gündə həll edən Ali Baş Komandan indi Azərbaycanın inkişafının, təhlükəsizliyinin əsrlər boyu davam edəcək möhkəm təməlini formalaşdırır. 29-cu il dönümünü qeyd etdiyimiz qurtuluşun ən böyük həqiqəti və təntənəsi də budur, deyə Təhlükəsizlik Şurasının katibi əlavə edib. Amerika Birləşmiş Ştatlarının Washington Post qəzetində redaksiya heyəti adından benzinin 5 dollara qalxmasının günahı daha çox Putindədir başlıqlı məqalə dərc olunub. Belə ki, Amerika Avtomobil Assosiasiyasının məlumatına görə 20-dən çox ştatda benzin bu qiymətə satılır. Kaliforniyada isə 1 qallon benzinin qiyməti hətta 6 dolları keçir. Benzinin rekord həddə bahalaşması hazırki iqtisadiyyatın Amerikalıların öyrəşdiyi iqtisadiyyatdan nə qədər fərqli olduğunu göstərir. Ölkədə inflyasiya son 40 ildə ən yüksək səviyyəyə çatıb. Faiz dərəcələri isə son 20 ildə görünməmiş templə yüksəlməkdədir. Amerikalılar isə iqtisadi durumdan çox narahatdılar. Michigan Universitetinin hesablamasına görə Amerika Birləşmiş Ştatlarında alıcılıq qabiliyyəti 1970-ci ildən bəri ən aşağı səviyyəyə düşüb. Bütün bunların baiskarı isə daha çox Rusiya prezidenti Vladimir Putindir. Son 1 ildə Amerika Birləşmiş Ştatlarında benzinin qiyməti demək olar 2 dollar bahalaşıb. Bu artımın 75% isə Putin Ukraynaya qoşun yerdən sonra baş verib. Amerika Birləşmiş Ştatları və bir sıra digər ölkələr haqlı olaraq Ukraynadakı əsassız müharibəyə görə Rusiyaya sərt sanksiyalar tətbiq edib. Rusiyadan neft və taxıl idxalını dayandırıblar. Ancaq bu həm də idxalın azalması, enerji daşıyıcılarının və ərzağın bütün dünyada rekord həddə bahalaşması ilə nəticələnir. Putin istəyir və gözləyir ki, dünya bu bahalaşma qarşısında təslim olub sanksiyaları aradan qaldırsın və Ukraynanın bəzi ərazilərini Moskvaya güzəştə getsin. Biz nə qədər çətin olsa da Putinin qalib gəlməsinə imkan verə bilmərik. Bahalaşmada tələbatın artmasının da rolu var. Pandemiya məhdudiyyətləri azaldıqca Amerikalılar ölkədə və xaricdə çimərliklərə, əyləncə mərkəzlərinə, ayrı-ayrı şəhərlərə səfərlərə çıxırlar və yaxud çıxmağı planlaşdırırlar. Havalimanları demək olar ki, pandemiyadan əvvəlki qaydada dolub daşır. Biden və komandası şirkətlərə xatırlatmalıdır ki, sürətli bahalaşma nəticəsində onların gəlirlərinin artması Wall Street-i, New York-un maliyyə mərkəzini sevindirə bilər. Ancaq bu Amerikalı ailələrə və Amerika Birləşmiş Ştatlarının Ukraynada müharibəni dayandırmaq cəhdlərinə ziyan vurur deyə məqalədə bildirilib. Xarkov vilayətində düşmən bölgəyə gətirdiyi ehtiyatlar hesabına biraz irəliyib. Onlar Staraga Saltavadan 15 kilometr uzaqlıqdakı yaşayış məntəqəsində tutublar. Cəbhə xətti dəyişdi. İndi ruslar artilleriyadan Xarkovu atəşə tutur. Bu barədə Ukrayna Prezident Ofisi rəhbərinin müşaviri Aleksey Arestoviç deyib. O, rusların fasiləsiz hücumları nəticəsində Ukraynanın daim itki verdiyini açıqlayıb. İranın Firuzabad şəhərində yerləşən natrium bikarbonat fabrikində güclü partlayış baş verib. Hadisə nəticəsində onlarla insan yaralanıb. Fars vilayətinin Qırmızı Aypara Cəmiyyətinin icraçı direktoru Hüseyin Dərvişi bildirib ki, partlayış nəticəsində 72 nəfər xəsarət alıb. Hadisə nəticəsində zəhərli qazın yayılması səbəbindən yaxınlıqdakı yollar bağlanıb.
Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, iyunun 15-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecəyə doğru bəzi yerlərdə qısa müddətli az yağış yağacağı ehtimalı var. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 20-23, gündüz 28-32 dərəcə, Bakıda gecə 20-22, gündüz 30-32 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 756 mm civə sütunu, nisbi rütubət 50-60% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 18-22, gündüz 31-36 dərəcə, dağlarda gecə 8-13, gündüz 16-21 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.